Aziz həmvətənlər, sizi Amerika Birleşmiş Ştatlarının Florida ştatının Jacksonville şəhərindən salamlayıram. Hamınızı büyük qələbəmiz münasibətilə təbrik edirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Bütün yaralılara şəfa versin. Və xüsusilə mən öz minnətdarlığımı bildirməliyəm o valideynlərə ki, o gözəl övladları, vətənpərvər övladları böyüdüb. Ümid edirəm ki, bizim müqəddəs Qarabağ torpaqlarında bundan sonra ancaq musiqi səslənəcək. Qarabağ Azərbaycandır və nida işarəsi. Sizin üçün bəstəkarımız Aydın Əzimovun İki prelüdünü ifa edeceğim. All right.